Naxçıvan qərbi zonu qoşunlarında 2 fevral Gənclər günü ilə bağlı silsilə tədbirlər keçirilib. Əl-əhiddə Ümumqoşun ordunun təlim-tədris mərkəzində keçirilən tədbirdə vətənimizin azadlığı və ərazi bütövlüyü uğrunda canından keçmiş şəhidlərimizin əziz xatirəsi yad edilib. Əlahiddə Ümumqoşun ordusunun zabiti polkovnik leytinat Farix Sərxanov, Vətən müharibəsinin iştirakçısı əsgər Coşqun Məhərrəmov və digər çıxış edənlər əskərlərimizin timsalında bütün gəncləri Əlamətdar gün münasibəti ilə təbrik edərək xidmətlərində uğurlar arzulayıblar. Bildirilib ki, Ulo öndər Heydər Əliyevin əsasını qoyduğu uğurlu gənclər siyasətinin davam etdirilməsi nəticəsində Azərbaycan gəncliyi ölkəmizin bu günü və gələcəyi haqqında düşünür, əməli fəaliyyətində vətəndaşlıq hisslərinə malik olduğunu nümayiş etdirir. 44 günlük Vətən müharibəsində gənclərimizin göstərdiyi şücaət bunu bir daha sübut edir. Tədbirdə həmçinin vətənpərvərlik ruhunda və ordumuzun qüdrətindən bəhs edən video çarxlar nümayiş etdirilib.